Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şəhid İlşad Həsənov Aksava rayonunun Xətai kəndində son mənzilə yola salınacaq. Hazırda dəfn üçün hazırlıq işləri gedir. Bunu Modern Az açıqlamasında Aksavanın Xətai kəndinin icra nümayəndəsi Musa Hüseynov bildirib. Şəhidimizin nəşi doğma kəndinə gətirilib. Onunla vida mərasimi keçiriləcək. Daha sonra kənd məzarlığında dəfn olunacaq. O deyib. İcra nümayəndəsi erməni təxribatı nəticəsində şəhid olan Elşad Həsənovun bir neçə ay əvvəl ailə həyatı qurduğunu söyləyib. Elşad bir neçə ay əvvəl evlənib. Onun yoldaşı hazırda hamilədir. Atası da dünyasını dəyişib. Şəhidin həyat yoldaşı ilə yanaşı anası və bacısı var. Bacısı evlidir. Qeyd edək ki, ötən gün Laçın istiqamətində Ermənistan ordusunun təxribatlarının qarşısını alarkən şəhid olan hərbiçilərimizdən biri Gizir Həsənov Elşad Qabil oğludur. Şəhid hərbiçimiz 1994-cü il təvəllüdlüdür. O, Aksava rayonunun Xətai kəndinin sakini olub. Əslən Gədəbəy rayonunun Qaravəllər kəndindəndir. Elşad Həsənov uşaq olarkən ailəsi Aksava rayonunun Xətai kəndinə köçüb. Allah rəhmət eləsin.